uşaq pulun mənimsədən keçirdin sosiala. Bu da belə adamlara nə oyun durğuzur. İndicə sosialı belə fırlayırlar. Belənçi olmaz. Belə yeməklər yeyirlər. Onlar nə bilirlər az nədir, tox nədir? Onlar nə bilirlər ki, kim evində nə yeyir, nə içir, kim nə tə dolanır. Bir müddət öncə kanalımıza Şirvan şəhər sakini Ələkbər Səfərov müraciət edərək bildirmişdi ki, o ünvanlı dövlət sosial yardım almaq üçün aidiyyatı qurumlara dəfələrlə müraciət etdiyini və hər səfərində ona imtina gəldiyini qeyd etmişdi. Bugün isə vətəndaş kanalımıza xoş xəbərlə geri dönüş edərək bildirib ki, video kanalımızda yayınlandıqdan sonra onun sosial yardımı düzəlib və o bununla bağlı Kanal 13 ailəsinə və aidiyyatı qurumlara öz təşəkkürünü bildirib. 6 ay öncə sosial müamiliyyətlə bağlı müraciətimi bildirmişdim. Həmən müraciətim imtinanla qarşılanırdı mənə aid olaraq 7 dəfə. Hələ bir 7-ci dəfə düzəldi də həmən sosial müamiliyyəti. Kanal 13-ün də rəhbərinə öz təşəkkürümü bildirirəm ki, onlara müraciət edəndən sonra aidiyyatı qurumlar gəldi mənim bu sənədlərimə baxış keçirdi, amma yanlışlığı özlərində gördülər. Yenə təkrar Kanal 13-ün rəhbərliyinə, əziyyət çəkənlərinə, hamısına öz minnətdarımı bildirirəm. Çox sağ olsunlar ki, bu işi işıqlandırdılar. Allah canların sağ eləsin. Hazırda siz sosial yardım alırsınız? Bəli, hazırda alıram. İnşallah Allah ömür versin. Növbəti ayda inşallah. Yəqin ki, o səhvlərdən getməzlər. İnşallah.